Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Gömrük generallarının cinayət işində yenilik. Kimlər həbs olundu, kimlər bəraət aldı. Dərman vasitələrinin qanunsuz dövriyyəsi ilə məşğul olan şəbəkənin ifşasından sonra başlanan cinayət işinin istintaqında bəzi yeniliklər olub. Bu barədə məlumatlı mənbə xəbər verib. Belə ki, daxil olan məlumata görə istintaq Dövlət Gömrük Komitəsinin hava nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi Gömrük General-Mayoru Sadiq Abdullayevin, eləcə də hava nəqliyyatında Baş Gömrük İdarəsinin 1-ci yük şöbəsinin rəisi Araz Məmmədovun məsuliyyətə cəlb olunması üçün əsasların olmadığı qənaət gəlib. Ümumiyyətlə, hava nəqliyyatında Baş Gömrük İdarəsindən yalnız bir nəfərə qarşı ittiham irəli sürülüb. Ona da 314.2 səhlənkarlıq maddəsi ilə ittiham elan olunub. Ancaq Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin 6 əməkdaşı məsuliyyətə cəlb edilib. İdarənin rəisi Gömrük Xidməti General-Mayoru Fikrət Qədməliyev də ittiham olunanlar arasındadır. Bakının baş meydanında hərbi parad keçirilib. 26 iyun Azərbaycanda Silahlı Qüvvələr Günü kimi qeyd edilir. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının qərarı ilə Azərbaycanda ilk nizami hərbi hissə Əlahiddə Korpus yaradılıb. O dövrdə təşkil olunan Hərbi Nazirlik və onun rəhbər heyətində təmsil olunan Səməd bəy Mehmandarov, Əliyağa Şıxlınski və digər ordu biliciləri Azərbaycanda ordu quruculuğunda mühüm islahatlar həyata keçiriblər. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva, dövlət və hökumət rəsmiləri, Milli Məclisin deputatları, xarici ölkələrin respublikamızdakı səfirləri, hərbi attaşələri, beynəlxalq təşkilatların əməkdaşları, yubiley tədbiri ilə əlaqədar ölkəmizə gələn nümayəndə heyətinin rəhbərləri, müharibə veteranları və paytaxt ictimaiyyətinin nümayəndələri hərbi parada baxıblar. Prezident Ali Baş Komandan İlham Əliyev hərbi paradda nitq söyləyib. Bunun ardınca şəxsi heyətin keçid olunub. Müdafiə, Daxili İşlər, Fövqəladə Hallar Nazirliklərinin Dövlət Təhlükəsizliyi, Dövlət Sərhəd və Xüsusi Dövlət Mühafizə Xidmətinin və eləcə də Türkiyə Respublikası Silahlı Qüvvələrinin parad heyətindən 4000 nəfərədək şəxsi heyəti tribun önündən keçib. Daha sonra hərbi texnika və uçuş vasitələri nümayiş etdirilib. Hikmət Hacıyev Azərbaycan əleyhinə məqaləyə cavab verib. New Yorkda yerləşən eurosinet.org portalında 22 iyun tarixində dərc olunan müharibənin kölgəsində Ermənistanın müdafiə dəhlizində həyat adlı məqalədə Zəngəzur regionunun tarixi ermənilər tərəfindən həmin ərazidə törədilən qırğınlar, Müjdəb Qarageninin əməlləri və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin əsl səbəbləri təhrif olunmuş formada təqdim olunub. Bununla əlaqədar Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev Sözgedən portalda cavab məqaləsi ilə çıxış edib. Məqalədə Hikmət Hacıyev bildirib. Sizin yazı Ermənistan və Azərbaycan arasında münaqişədə yalnız bir tərəfin mövqeyini əks etdirir və Zəngəzur regionu ilə əlaqədar obyektiv tarixi məlumatı təmin etmir. Təəssüflə qeyd etməliyəm ki, müəlliflər Zəngəzurda köklü Azərbaycan müsəlman əhaliyə qarşı törədilmiş qırğınların üzərindən sükutla keçirlər. Mən həmçinin müəlliflərin Müjde Qareginin şəxsiyyəti ilə bağlı təsvirlər ilə tamamilə razıyam deyə Hikmət Hacıyev bildirib. Siyasi partiyalar haqqında qanuna dəyişiklik təsdiqlənib. Prezident İlham Əliyev siyasi partiyalar haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu imzalayıb. Sənədə əsasən qanuna 16.4-cü maddənin 1-ci bəndi əlavə edilib. Yeni maddədə deyilir. Hərbi və ya fövqəladə vəziyyətin elan edilməsinə səbəb olmuş halların aradan qaldırılmasına və müəyyən edilmiş tədbirlərin həyata keçirilməsinə mane olan siyasi partiyaların fəaliyyəti hərbi və ya fövqəladə vəziyyət başa çatana dək dayandırıla bilər. Prezidentin imzaladığı Hökumət təşkilatları haqqında qanunda dəyişiklik edilməsi barədə qanuna əsasən hərbi vəziyyətin elan edilməsinə səbəb olmuş halların aradan qaldırılmasına və müəyyən edilmiş tədbirlərin həyata keçirilməsinə mane olan qeyri-hökumət təşkilatlarının, habelə xarici dövlətin qeyri-hökumət təşkilatlarının filial və nümayəndəliyinin fəaliyyəti hərbi vəziyyət başa çatana dək dayandırıla bilər. Aprel müharibəsi ilə bağlı yeni dəhşətli faktlar ortaya çıxıb.
2016-cı il aprel müharibəsinin gedişatında Dağlıq Qarabağda həlak olmuş Çavuş Robert Abramyanın bədəninin tibbi məhkəmə ekspertizası nəticəsində onun ölümündən 3 gün əvvəl heç nə yemədiyi müəyyən edilib. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, bu haqda Çavuşun atası Abram Abramyan bildirib. O, general Manver Qriqoryana aid olan ərazidə əskərlər üçün nəzərdə tutulan böyük miqdarda ərzaq məhsulunun Milli Təhlükəsizlik Xidməti tərəfindən aşkarlanması ilə əlaqədar Azadlıq Radiosunun erməni xidmətinə danışıb. Bizim uşaqlarımız acılıq çəkəndə o, öz aylarını həmin ərzaqla yedirirdi. Onun 3 gün heç nə yemədiyini göstərən kağızları gətirə bilərəm. Toxulsaydı, bu ağrıya müqavimət göstərər, sağ qalardı, deyə o bildirib. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.